bu yük avtomobillərinin şəhərə girişi çıxışına məhdudiyyət qoyulmuşdu ki, saat 8-dən axşam saat 8-ə qədər, yəni şəhərə giriş çıxış məhdudiyyət qoymuşdu. Buna baxmayaraq 166 taksilər yəni hərəkət edirdi. Biz də dolanışımıza görə məcbur olduq ki, yığışa apara bir sürücülər, burada olan sürücülərin hamısı yığışsın bura ki, yəni problemlərimizi, həllərimizi. Burada Vaqif Əsədov da qarşıladı, bəzi məmurlar var ki, onlar da qarşıladı. İlk öncə razılaşma əldə edə bilmədi, indi hələlik ayın 15-nə qədər razılaşma əldə olunub, ayın 15-dən sonra dəqiqliyinin hamısı bilinəcək, çox şüman ki. Tələbimiz odur ki, bizim ancaq iş yerlə təmin eləsinlər, bizim işimizi versinlər, bizi incitməsinlər, biz halal çöləyimizi qazanmaq istəyirik, başqa nə deyim? Tələbimiz ondan ibarət idi ki, Dərnəgül yoluna girmək, aeroport yoluna girmək, bundan sonra Rabotçi prospektə girmək, Biləcərdə vaxtı bundan qabaq çox pis bərbat vəziyyət idi. Bunlar da həll oldu. Allah sağ eləsin. Ayın 15-nə qədər müvəqqət həll oldu. Sonra indi hər şey yəqin ki, həll olunacaq. 3 maşından şəhərə girişi yoxdur. Olmaz şəhərə girişi. O da səhv eləmir bizə. Nə Rabotçini verir, nə Babəs prospektini verir, nə 20 yanvarı verir. Heç aran vermir. Nə qala yolun verir. Bir gündə 10 növə MMK üstündən hamısı gəlir. Yəni bir gündə mən onun üçün 40 mal hara gedir. Mənim özüm 5 dənəsi gəlir. Orada gördün Hazırbala müəllim özü dedi ki, dedi 15-inə qədər. Yəni biz əvvəlki qaydada hərəkət eləyəcəyik. 15-indən sonra bizə qanunlu bunlar marşrut verəcək. Biz də orada marşrutda məsələni qoyduq ki, bizə marşrut sərf eləyir Fəhlə prospekti, Babək prospekti, Dərnəgül şosesi, aeroport yolu, Binəqədi, üzü o yana. Bəli, 15-indən də sonra həmin elə bilir ki, onlar verdiyi xəttdən biz kənara çıxarıqsa, hər hansı bir xətan eləyəcəksə, o qanunlu şəkildə üstümüzə yazılacaq. Qanunun tələbini biz vətəndaş kimi yerinə yetirməyə hazırıq. Hər bir vaxt, hər bir dəqiqə. Bu şərtlə ki, hamı bir nəfər kimi. Sağ ol. Hamı bir nəfər kimi. Mən çox bugünkü görüşümüzdən çox razı qaldım. Mən bugünkü görüşümüzdə sizdən, sürücülərdən razı qaldım. Çünki hər biriniz sırf bu hərəkətlə bağlı informasiya verdi, sual verdi, o suallarınız da cavablandırıldı. Yerdə qalan məsələlər də qısa müddətdə öz həllini tapacaq. İnşallah. Amma yenə də xahiş edirik. Həmişə olduğu kimi, həmişə bir komanda olub xalqımıza, millətimizə, qanuna xidmət etdiyimiz kimi gəlin bugünkü vəziyyətdən də kifayətlənək. Bununla da məsələ öz həllini tapmış olsun. Artıq sürücüləri maraqlandıran suallara cavab verildi, eyni zamanda onların arzu və istəkləri nəzərə alındı. Sözsüz ki, söhbət yük maşınının hərəkəti ilə bağlı olan məsələlərdə düzəlişin edilməsindən gedir. Eyni zamanda bununla bağlı konkret razılaşdırılmış marşrut üzrə əvvəlki kimin olaraq yenə də sürücülər rahat, fasiləsiz hərəkət edə biləcəklər. Konkret olaraq göstərilmiş qərar, göstərilmiş marşrut və saat üzrə yəni nəzərə almaqla hərəkət nəzərdə tutulur. 26-dan bu günə qədər olan cərimələr silinəcək ya qalacaq? Təbii bu barədə artıq yəni qanunvericilikdə nəzərdə tutulmuş məsələlər üzrə qərar qəbul ediləcək. Çox güman ki, bu gündə sürücülərə deyildi. Bir daha da təkrarən bildiririk ki, yük maşınlarının hərəkəti qadağandır əraziyə daxil olan nəqliyyat vasitəsinin, yəni yük avtomobilinin sürücüsü kimliyindən asılı olmayaraq məsuliyyətə cəlb ediləcək.